Salam, mən Həsən Layilin Qaraqarayev adına Mərkəzi İncəsənət Məktəbinin 1-ci sinif şagirdiyəm. Müəlliməm Səbinə İsmailovadır. Azərbaycan yeşi demək olar ki, Azərbaycan rəqsinin əsas yeşidir. Çox rəqsdə bu yerişlə biz rastlaşırıq bu hərəkətlə və yerimizdə ola bilər, ətrafımızda, dairəvidə ola bilər, bütün zal boyda ola bilər. Azərbaycan yerişi Azərbaycan milli rəqsdə istifadə olunur. Məsələn, lalələr, uzun dərə rəqsi, ceylan rəqsi, bu hərəkət 3 sayında olunur. 1-2-3, 1-2-3. Və bu hərəkətdə daban pəncə istifadə olunur. Sağ ayaq, daban pəncə. Sol ayaq, daban pəncə. İndi mən sizə bu hərəkəti göstərəcəm.